Hər vaxtınız xeyir. Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahinlə studiyadadır. Biz bugün Azərbaycan İctimai Siyasi Müstəvisinin ən aktual mövzularından birini müzakirə edirik. Bildiyiniz kimi bir neçə gün bundan qabaq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf Əməkdaşlıq Perspektivləri adlı video formatda müzakirələri keçirilmişdir və bu müzakirələrin davamında kiçik bir mükalimə təşkil eləmişik və həmin o forumda iştirak edən hörmətli mötəbər qonaqlarımızla birlikdə. Mən çox istəyirəm ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin baş katibi Rövşən Muradov bizə qonaqlarımızı təqdim eləməkdə kömək eləsin. Təşəkkür edirəm Şahim müəllim. Təbii ki, bu bir neçə gündən öncə çox önəmli bir tədbir keçirilmişdi və mərkəzin üzvlərinin iştirakı və onların bu məsələlər ətrafında fikir mübadiləsini aparması çox önəmlidir. Toplantıya iştirak edənlər Cənab Valdis Zaxlis, Latviya Respublikasının prezidenti, sabiq prezidenti 2007-2011, Mladen İvaniş, Bosniya-Hersegovinanın sabiq prezidenti, Ekati Kalaşvili qoşulacaq dedi, Gürcistanın sabiq başnaziri müavini, Paul Rivay, Tralat Komissiyasının sabiq rəhbəri və təbii ki, Cənab Ivo Josipovic, Xorvatiyanın sabiq prezidenti. Mən sualımı Latviyanın keçmiş prezidenti Cənab Valdis Zaltersə vermək istəyirəm. Sualım çox qısadır. Ermənistan üzərində ədalətli müharibədə qazanılmış qələbə sizcə regionda əməkdaşlıq üçün hansı imkanları yaradır? Və təbii ki, Baltikyanı ölkələr də daxil olmaqla. That's a really good question, you know, because Baltic countries are little bit... Ümumiyyətlə, sual çox maraqlı sualdır. Çünki bu məsələ Baltik ölkələri üçün daha fərqli bir məsələdir. Onun tarixi fərqlidir, müharibənin səbəbləri fərqlidir və buna görə də, yəni sizin prezidentə də dediyimiz kimi, ölkənin gələcəyi sizin sülhə necə yanaşmanızdan asılı olacaq. Biz ümid edirik ki, Qarabağ müharibəsi, yəni ikinci Qarabağ müharibəsi son müharibə olacaq və gələcəkdə sülhün əldə edilməsi ancaq azad ticarət sazişlərindən keçir. O ticarət sazişləri ki, onlar artıq Baltik yəni ölkələrdə mövcuddur, nəinki Baltik ölkələrində, Baltik-Nordik ölkələri arasında artıq bu sazişlər mövcuddur. Ümid edirik ki, bu baxış bucağı gələcəkdə gerçəyə çevrilər. Bu da sizin qərarlılığınızdan və səbrinizdən asılı olacaq. Səbir deyəndə də onu nəzərdə tuturuq ki, gələcəkdə münasibətlərinizin tənzimlənməsi üçün siz lazımi səbir göstərməlisiniz. Çünki bu asan bir məsələ deyil. Və biz fikirləşirik ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi gələcəkdə sadəcə Azərbaycanla Ermənistan arasında deyil, ümumiyyətlə, hər ikisinin öz daxilindəki müəssisələr, hər ikisi arasındakı müəssisələr arasında münasibətləri qurmaqda vacib bir alətə çevrilə bilər. Siz prezidentdən soruşdunuz ki, nə baxsa bütün Qafqaz ölkələr arasında azad ticarət razılaşmasının olacağını təsəvvür edə bilərsinizmi? Bu mümkün olarsa, sizin baxışınıza uyğun olaraq bunun yol xəritəsi necə olardı? Cavabdan razı qaldınızmı? I'm very satisfied because the answer was yes. Mən tamamilə razı qaldım cavabdan, çünki o cavab həy idi. Bu isə o deməkdir ki, artıq tərəflər sizin tərəfinizdən qərəzi kənara qoyub, gələcək tendensiyalara və məsələnin həllində lazım olan məsələlərlə məşğul olmağa daha çox yönəlikdir. Biz tariximizdə baş verən məsələlərdən ibrət dərsi çıxartmalıyıq. Almaniya ilə Fransa 1-ci və 2-ci dünya müharibələrinin səbəbkarı olan ölkələr olmuşdular. Və 1-ci dünya müharibəsindən sonra onların arasındakı qərəz keçmədiyinə görə 2-ci dünya müharibəsi baş vermişdi. 2-ci dünya müharibəsindən sonra isə yəni Marshall planı, çox ciddi planlar həyata keçirildi və burada çox fərqli bir yanaşma irəli sürüldü. Və Balkanlarda olan müharibələri də biz burada yada sala bilərik. Yəni onların gedişatı səbəbləri, yəni sadəcə tarixdə baş verən problemlər, qərəzlər və buna yönəlmək lazım deyil. Həm də onlardan sonra əldə edilmiş müvəffəqiyyət hekayələrini nəzərə almaq lazımdır. Bilirəm ki, ixtisasca travmatoloqsuz. İşğalın bölgəyə vurduğu zədələri, ağrıları aradan qaldırmağa sizcə nə qədər vaxt tələb olunacaq bir travmatoloq kimi? Həmişə fəlakətlər, müharibələr, dağıntılar baş verir və dağıntılardan sonra həmişə fiziki və mənəvi ağrılar yaranır. Yəni, istənilən bir
mövzunun fiziki ağrılarını aradan qaldırmaq nə qədər asandısa, onun mənəvi ağrılarını aradan qaldırmaq bir o qədər çətindir. Yəni və ən vacib qismi də budur. Və hər iki tərəf müharibədən sonra, yəni verdikləri itkilərdən sonra bu mənəvi itkiləri, ağrını aradan qaldırmağa çalışmalıdırlar. Çünki hər iki tərəfdə nəticədən razı qalmayan tərəflər var və bu baxımdan Prezident Əliyevin də sözünə qoşuluram ki, qarşı tərəf öz mənəvi problemlərini həll etməyə çalışmalıdır. Bir daha xatırlatmaq istəyirəm ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkil etdiyi Cənubi Qafqaz, Azərbaycan öz ərazi bütövlüyünü təmin edəndən sonra yaranmış yeni şərait mövzusunda müzakirələrimizi davam elətdiririk və indi istəyirəm uzun müddət Rumıniyanın rəhbər vəzifələrində olmuş, baş nazir olmuş, parlamentin sədri olmuş və xarici işlər naziri olmuş Peter Romanla mükalimimizi davam elətdirək. Cənab Peter Roman, siz Azərbaycan prezidentindən soruşdunuz ki, Nizami Gəncəvi mərkəzində erməni siyasətçilərini dialoqa dəvət etmək olarmı? Gəlin hesab elə ki, belə bir dialoq var və hansı suallarınız olacaqdı qarşı tərəfə? Thank you. It's a very good question. I vividly remember. Çox sağ olun sualınıza görə. Mən xatırlayıram ki, biz Əliyevlə, yəni dəfələrlə görüş olub, 4-5 dəfə görüşlər olub və o görüşlərin hər birində o bu görüşdə də xüsusilə 4-5 dəfə qeyd eləyib ki, biz keçmişdən uzaqlaşıb gələcəyə yönəlməliyik. Yəni bu görüşlərin hamısı çox böyük əhəmiyyət kəsb edən görüşlər idi. Və mən əminəm ki, bu görüşlərdən sonra beynəlxalq ictimaiyyətin Azərbaycan haqqında 30 ildir işğalı müzakirə olunan Dağlıq Qarabağ mövzusu haqqında anlayışı, fikri dəyişə bilər. Çünki bu mövzu 30 ildir ki, qara qutu olaraq qalırdı. Və şəxsən mən bu mövzularla bağlı iki təklif irəli sürmüşdüm. Bu təkliflərdən birincisi o idi ki, yəni fikirləşirəm ki, faydalı ola bilərdi ki, belə bir qrup yaransın. Bu qrupda Nizami Gəncəvi mərkəzinin üzvü olan rəhbər şəxslər, kimlərdirsə onlar və digər üzvlərdən, digər ölkələrdən olan bəzi üzvləri cəlb etməklə bir qrup yaradılsın. Bu qrupa imkan verilsin ki, onlar gedib Dağlıq Qarabağda hal-hazırda mövcud olan vəziyyəti görsünlər. Çünki Əliyev dəfələrlə qeyd elədi ki, Azərbaycan qurumları bölgəyə səfər edəndə bölgədə kütləvi şəkildə dağıntı olduğunu müşahidə ediblər və bu baxımdan bölgəni gedib görmək çox vacibdir. Burada sadəcə Azərbaycan tərəfinin nöqtəyi nəzərindən deyil, həm də beynəlxalq ictimaiyyətin nöqtəyi nəzərindən vəziyyəti görüb ona şahidlik etmək olar. Və burada artıq beynəlxalq ictimaiyyət onu görsə, daha obyektiv fikir formalaşdıra bilərlər. Bu mənim birinci təklifim idi. İkincisi isə təklif belə idi. Mən dəfələrlə eşitdim ki, yəni İlham Əliyev hansısa formada bizə çatdırmağa çalışırdı ki, o Ermənistanın əhalisi üçün də çox böyük təəssüf hissi keçirir. Və bu özü çox gözəl bir yanaşmadır. Və bizi narahat eləyən məqam odur ki, Ermənistanın bəzi siyasətçiləri hələ də öz köhnə amplualarından çıxmaq istəmirlər. Olduqları kimi qalırlar və bunları buradan çıxartmaq üçün hansısa bir format təklif eləmək istəyirdik. Mənim təklifim o idi ki, heç olmasa bir az bu məsələnin həllinə daha çox belə meyilli olan siyasətçiləri tapıb, heç olmasa onlarla dialoqa başlayaq. Yəni Nizami Gəncəvi mərkəzindən olan nümayəndələrlə birlikdə həmin siyasətçilərlə dialoqa başlayaq, ən azından bunun bünövrəsini qoyaq. Təklif bundan ibarət idi. To have a dialogue, to start a dialogue, a sincere dialogue with them could be also I think very useful. Mən ümumiyyətlə çoxdan jurnalistikadayım və Rumıniyanın Azərbaycanın münasibətini təxminən bir 30 ildir ki izləyirəm. 92-ci ildən başlayaraq əldə elədiyim müşahidələr nəticəsində belə qənaətə gəlmişəm ki, Rumıniya və Azərbaycan arasında çox maraqlı bir münasibətlər sistemi yaranıb. Buxarest-Bakı dostluğunu belə etibarlı edən səbəb sizcə nədir? I'm very happy with your question. Bu sualınızdan əslində çox məmnun oldum. Yəni mən indiyənə kimi bütün fəaliyyətim boyunca
Rumıniyada baş verən inqilabdan sonra həm baş nazir olaraq, həm parlamentin spikeri olaraq, həm deputat olaraq dəfələrlə Azərbaycana səfər etmişəm və Ata Əliyevlə iki dəfə görüşüm olub. Mən xatırlayıram, yəni Ata Əliyev Azərbaycanın gələcəyini necə görməyə çalışırdı, ölkəsi üçün nələri fikirləşirdi. O vaxtlar Azərbaycan hələ kasıb bir ölkə idi, hələ müstəqilliyin başlanğıcında idi və o Azərbaycanın neft və qaz resurslarından necə istifadə olunacağı haqqında artıq düşüncələri üzərində işləyirdi. Azərbaycanı müstəqil, möhkəm bir dövlətə çevirməyin yollarını axtarırdı, onu beynəlxalq arenada güclü bir dövlətə çevirməyin yollarını axtarırdı, həm beynəlxalq arenada, həm Qafqaz regionunda. Bu düşüncələr birinci Qarabağ müharibəsindən cəmi bir neçə il sonraya aid olan düşüncələrdir və o vaxtdan indiyə baxanda həqiqətən çox böyük təəssürat yaradır Azərbaycanın keçdiyi möhtəşəm inkişaf yolu. Azərbaycan müstəqilliyini qazanandan cəmi bir neçə il sonra artıq nələr eləməyə başlayıb və bizi heyran qoyur bu inkişaf. Bizim ölkəmizdə artıq bir çox insanlar bunu təqdirə layiq bir hal kimi görür və bunu möhtəşəm bir, münasibətlər üçün möhtəşəm fundamentin başlanğıcı hesab edirlər. Şəxsən mən fikirləşirəm ki, bizim münasibətlərdən danışırıqsa, Buxarestlə Bakı arasındakı münasibətlər ola biləcəyindən çox-çox geridədir. Yəni, siyasi baxımdan biz daha da irəlidə olmalı idik, amma hal-hazırda orada deyilik və biz daha böyük cəsarətlə irəliyə doğru addımlamağa çalışmalıyıq. With much more courage because we have a lot to share. Növbəti sualımızın ünvanını təqdim edirəm. Hörmətli tamaşaçılar, Eka Tikişelaşvili Gürcüstanın keçmiş baş nazirinin müavini və Xarici İşlər naziri olub bu xanım. Azərbaycan ərazilərinin işğaldan azad olunması və ədalətli qələbə Qafqazda yeni geosiyasi mənzərə yaradıb. Eka xanım, sizcə Gürcüstan yeni şəraitdə özünü necə aparmalıdır? Thank you very much for the question and sualınıza görə çox sağ olun. Ümumiyyətlə bu gün hamımızı bura topladığınıza görə sizə təşəkkür edirəm. Çünki Zati Aliləri Cənab İlham Əliyev kifayət qədər çox vaxtını sərf edib, həm Azərbaycan üçün, həm bütün region üçün çox vacib olan məsələlər haqqında xeyli danışdı və bütün auditoriyaya öz fikirlərini, gələcək baxışlarını izah etdi və onun bu çıxışından sonra bu mövzuların müzakirəsini davam etdirməyi vacib hesab edirəm. Mən özüm, yəni sualınıza cavab verməmişdən qabaq onu demək istəyirəm ki, mən özüm Gürcüstanın yəni bəlalı nöqtələrindən biri olan Abxaziyada böyümüşəm və mən xatırlayıram ki, mənim də əcdadlarımın, ailəmin üzvlərinin məzarları qalıb Abxaziyada və emosional baxımdan Azərbaycan xalqının hal-hazırda hansı hisslər keçirdiyini çox yaxşı başa düşürəm. Onlar öz doğma torpaqlarına qayıda bilər, doğulduqları yerlərə qayıda bilər və bunun Azərbaycan xalqı üçün, Azərbaycan rəhbərliyi üçün necə bir hiss olduğunu anlayıram. Yəni bu həm emosional baxımdan ölkə üçün nə deməkdir bilirəm, həm də regionda ədalətin bərqərar edilməsi baxımından ciddi bir addım idi. Bu bizim regionda regionun çiçəklənməsi, onun iqtisadi inkişafı baxımından çox böyük imkanlar açır. Və bu nöqtəyi nəzərdən biz bundan sonra məsələnin gələcəyinə baxmalıyıq. Azərbaycan öz tərəfindən iqtisadi imkanlara, regionun inkişafına açıq olduğunu dəfələrlə qeyd elədi. Gürcüstan isə indiyənə kimi həmişə Azərbaycanın çox sadiq, strateji müttəfiqi olub. Biz də təbii ki, bir ölkə olaraq ilk növbədə Gürcüstanın öz inkişafı nöqtəyi nəzərindən yanaşırıq regiondakı məsələlərə, amma eyni zamanda regionun ümumi təhlükəsizliyi, ümumi inkişafı və onun qlobal təsirləri bizi bir ölkə olaraq maraqlandırır və ona görə də regionda baş verən bu proseslərdə bizim də birbaşa rolumuz olduğunu başa düşürük və biz bundan sonra Cənubi Qafqaz regionunda gələcək perspektivləri nədən ibarət olması, iqtisadi layihələrin nədən ibarət olması baxımından çox ciddi bir mərhələyə girir. Çünki Gürcüstan Azərbaycanla birlikdə qlobal layihələrin üzvüdür. Və biz fikirləşirik ki, artıq bundan sonra baş verəcək gedişat
Cənubi Qafqazda qlobal görünürlüyü artıracaq və onun Avropadakı əhəmiyyətini daha da gücləndirəcək. Yəni bu ölkələr arasında əməkdaşlıq lazımı səviyyəyə gətirilə bilərsə. Və bu baxımdan bir daha qeyd etmək istəyirəm ki, mən həm emosional cəhətdən çox dərindən hiss edirəm Azərbaycanın hisslərini, həm də strateji olaraq inkişaf baxımından Gürcüstan Azərbaycanla və regionda mümkün olacaq. İstənilən perspektivə, istənilən inkişaf imkanlarına açıqdır və buna sadiqdir. Ermənistanda revanşist qüvvələr biraz fəallaşıb, sülhə mani olmaq, əngəl olmaq istəyən qüvvələr öz mövqələrini gizlətmirlər. Bütün bunlar öz yerində və Gürcüstanın Azərbaycan, Ermənistan, Gürcüstan müstəvisində xüsusi üstünlüyü var. Yəni Gürcüstan Azərbaycanın strateji dostu müttəfiqidir, Ermənistanla da düşmən deyil, hətta bir sıra hallarda normal münasibətlərə malikdir. Gürcüstan özünün bu üstünlüklərindən Ermənistanı sülhə bağdar etmək, yönəltməkdən ötürü əlində olan bu imkanlardan istifadə etməyə nə qədər hazırdır və yaxud hansı yerə qədər hazırdır? Bütün bu illər ərzində regionda sülhün bərqərar edilməsi ümumi bir problemə çevrilib. Təbii ki, biz bu istiqamətdə hansısa ideyaların təşviqində bir rol ala bilərsə, biz məmnuniyyətlə o rolu öz üstümüzə götürmək istəyərik. Ancaq məsələ burasındadır ki, regionda hələ də işğal və işğaldan sonra öz həllini tapması lazım olan məsələlər çoxdur və bu uzun müddətli sülhün bərqərar olunması istiqamətində hələ çox yol gedilməlidir və məsələlərin sülh şəklində həllinin hələ biraz tez olduğunu düşünürəm. Yəni bu istiqamətdə praktiki addımların atılmasının hələ ki biraz tez olduğunu düşünürəm. Prezident Əliyev özü də dediyi kimi hələ ki emosiyalar çox yüksək səviyyədədir və bunların sakitləşməsini gözləmək lazımdır və bu istiqamətdə, yəni uzun müddətli sülhün bərqərar edilməsi istiqamətində siyasi təşəbbüslərin nədən ibarət olduğuna, ideyaların nədən ibarət olduğuna baxmaq lazımdır. Bu mövzuda isə qeyri-hökumət təşkilatları ictimaiyyətinin də böyük dəstəyinə ehtiyac olacaq gələcəkdə hansısa addımların atılması baxımından və regionun təmsil edən tərəflərin hər biri öz üzərinə düşən vəzifəni yerinə yetirməyə çalışmalıdır. Çünki bayaq da qeyd elədiyim kimi Gürcüstan özü də əslində bu müharibə və münaqişə məsələlərindən heç də kənarda qala bilən bir ölkə deyil. Özü də kifayət qədər çox münaqişənin içindədir və indiyənə kimi bunların həllini tapa bilməyib. Ona görə işğalla bağlı olan problemlər, yüz minlərlə insanların evlərindən didərgin düşməsi bu bizə də xas olan bir məsələdir və mən emosional baxımdan bunun necə bir problem, necə bir bəla olduğunu başa düşürəm. Gürcüstan öz daxilində hələ bu problemləri həll edə bilməyib. Amma nə edə bilərik hal-hazırda? Məncə Gürcüstan bu istiqamətdə bütün məsələlərə açıq qalmaq və regionda sülhün bərqərar edilməsi mövzusuna sadiq qalmaq tərəfini seçməlidir. Tutaq ki, Azərbaycan tərəfdən siyasi rəhbərlik hansısa bir təşəbbüs irəli sürərsə ya da tərəflərdən hər hansı bir siyasi bir təşəbbüs irəli sürərsə, o təşəbbüslərdə Gürcüstanın ala biləcəyi bir yer varsa məmnuniyyətlə biz onu həyata keçirməyə çalışarıq. Mənim bildiyimə görə siz beynəlxalq hüquq mütəxəssisisiniz və beynəlxalq əlaqələr fakültəsini bitirmişsiniz. Bu baxımdan işğalçı Ermənistanın qanun qarşısında məsuliyyətini necə görürsünüz? Ümumilikdə onu demək istəyirəm ki, beynəlxalq hüququn artıq konkret olaraq müəyyənləşdirdiyi müddəalar var. Üstəlik, xüsusilə də beynəlxalq humanitar hüququn müddəaları var və o müddəaların pozulması halında ona necə yanaşılması lazım olduğunu, necə məşğul olması lazım olduğunu da elə beynəlxalq hüquq özü orada izah edir və prezident öz çıxışında bu mövzulara da toxundu. Azərbaycana dəymiş mənəvi ziyanın, iqtisadi ziyanın necə həll ediləcəyi mövzusuna toxundu. Bir hüquqşünas olaraq onu deyə bilərəm ki, məsələnin diplomatik yolu ilə, hüquqi yolla həllinə çalışılması ən yaxşı üsuldur. Çünki həmin o beynəlxalq hüquqda, o hüquqda artıq onun yolları aydın şəkildə göstərilir və mən çox şadam ki, bu məsələnin həllində məhz hüquqi yoldan istifadə olunur hal-hazırda. Hüquqi yoldan istifadə bu problemlərin lazımi qaydada həllinə kömək edəcək. Mən belə düşünürəm. Və mən üzr istəyirəm ki, görüşü tərk etməliyəm, çünki başqa bir görüşüm var idi. Təşəkkür edirəm.
Bütün onlardan minnettarıq. Çok maraqlı cevaplara göre teşekkür ederim. Sualım Xorvatiyanın rəhbəri olmuş İbo Josipovic'dir. İlham Əliyev faktorunun güclənməsi regionda nə qədər həll edicidir? Forumda hansı qənaətə gəldiniz? Mən bu görüşü çox maraqla izləyirdim. Çünki prezident orada çox vacib məsələlərə toxunurdu. Biz əslində oxşar təcrübələrdən keçmiş insanlarıq. Çünki 90-cı illərdə bizim də ölkənin təxminən 3-də 1-i işğal edilmişdi və biz o müharibədən sonra cəmiyyətin yenidən qurulması məsələləri ilə məşğul olmağa başladıq. Təbii ki, bu məsələ tam mümkün olmur. Yəni tərəflər arasında tam sülhə nail olmaq mümkün olmur, amma ən azından hər iki tərəf üçün məqbul olan bir versiyanı tapmaq istiqamətində çalışmaq lazımdır. Yəni həmin cəmiyyətin içindəki etnik qruplara ayrı seçkilik qoymadan təzədən onlar arasında dialoqu yaratmaq məsələsi, bu asan məsələ olmasa da bu istiqamətdə biz də çalışdıq. Məsələn, o müharibədən sonra çoxlu veteranlar olur, yəni əlillər olur və bu insanların artıq kifayət qədər ciddi qəzəbi olur və həmin prosesin içindən keçmiş insanlara sülhü izah eləmək çox çətin olur. Mənim yadımdadır ki, mən bir cümlə demişdim və insanlar o cümləyə çox sərt reaksiya verənlər də olmuşdu. Mən demişdim ki, biz müharibəni qazandıq, indi sülhü qazanmalıyıq. Və o cümləyə reaksiyaları çox ciddi olmuşdu. Mən istəyirdim insanları başa salım ki, artıq ölkədəki etnik qruplar arasında hansısa revanşa ehtiyac yoxdur. Yəni, biri obisindən qisas alsın, obisi obisindən qisas alsın. Bunu dayandırmaq lazımdır. Çünki müharibə baş verə biləcək ən dəhşətli bir şeydir. Həm də hər iki tərəf üçün. Hər iki tərəf nəsə itirir. Hər iki tərəf qarşı tərəfi günahlandırır ki, o agressordur. Mən onun ucbatından filan qədər mülki vətəndaş itirdim. Mənim mülki əhalim öldü. Yəni, ona görə hər iki tərəf bir-birini günahlandırır və burada şəxsən bizim üçün qələbənin ən vacib qismi ən sonunda baş verən hadisə oldu. Biz Xorvatiyanın bir qismini müharibəsiz birləşdirdik Xorvatiyaya. BMT-nin köməyi ilə heç bir döyüş olmadan biz onu birləşdirdik və bu təkcə Xorvatiya üçün deyil, həm də Serbiyan özü üçün yaxşı oldu. Çünki artıq heç bir tərəfdən heç bir itki verilmədi. Bir dənə təəssüf doğuran məsələ odur ki, məncə mövcud nəsil üçün, mövcud nəsil sayəsində bu problemlərdən qurtulmaq mümkün olmayacaq. Çünki bu nəsil bu müharibəni yaşayıb və onlara bunu izah eləmək çox çətin olur. Bunu Prezident Əliyev özü də dedi ki, yəni artıq Azərbaycanda yaşayan erməni icmasını bir şəkildə yola gətirmək lazımdır ki, onlar başa düşsünlər bunu və Ermənistanda da yaşayan kimsə varsa, onları yola gətirmək lazımdır. Yavaş-yavaş bu cəmiyyətin yenidən qurulması istiqamətində addımlar atılmalıdır. Bu dəqiqə Azərbaycanın qarşısında duran ən ciddi məsələ budur. Fikirləşirəm ki, Azərbaycan çox böyük bir uğur əldə elədi. 30 ildir ki, işğalda olan torpaqlarını işğaldan azad eləməsi beynəlxalq hüququn həyata keçirilməsi və icrası demək idi. Bundan sonra qalır tərəfləri yola gətirib cəmiyyəti bərqərar etmək. Territory in frames of boundaries of the country. Düşünürəm ki, burada mən artıq sualları cənab Paul Reveyə verməliyəm. Bu baxımdan düşünürəm ki, Azərbaycanın Avropa təyinatlı layihələrinin qələbənin qazanılmasındakı rolu barədə soruşum. Sizcə Qarabağ probleminin həllinə Azərbaycanın qatıldığı mega layihələrin nə qədər təsir oldu? Yəni Azərbaycan bəşəriyyətə yaxın ölkələrə, region ölkələrinə beləcə də Avropaya özünün daha faydalı, daha mühüm olduğunu sübut edə bildimi və qələbəni bununla bağlaya bilərikmi? Mən dəvətinizə görə təşəkkür edirəm. Ümumiyyətlə, biz Əliyevdən çox müstəsna bir çıxış eşitdik həmin görüş ərəfəsində də və ümumilikdə münaqişə ilə bağlı fikrimi bu şəkildə bildirmək istəyərdim ki, Avropa artıq neçə ildir müşahidə eləyir. 1994-cü ildən bəri bu münaqişənin heç bir şəkildə həlli mümkün olmadı. Çox təəssüf ki, indiyənə kimi tətbiq edilən yanaşmaların hamısı uğursuzluğa düçar oldu. ATƏT-in Minsk qrupu olsun, yəni heç bir şey edə bilmədi. Təəssüf ki, mənim ölkəm olan Fransa da bir çox hallarda
Erməni pərəst dırnaq arasında erməni pərəst olaraq adlandırıldı. Avropa İttifaqı və beynəlxalq ictimaiyyətin digər üzvləri bu sahədə heç bir nailiyyət əldə edə bilmədilər və bunun hamısı təəssüf doğurur. Və maraqlı burasıdır ki, mən öz fikrimi deyirəm, bu prosesdə hələ də masada başda öz mövqeyini qoruyub nəsə edə bilən tək ölkə Rusiya oldu. Hansısa şəkildə Rusiya bunu bacardı. Yəni bu qədər uzun müddət davam edən bir münaqişədə Rusiyadan başqa heç kim ciddi bir rol oynaya bilmədi. Bu, yəni münaqişənin gedişatı haqqında. Bundan sonraki prosesə gəlsək, iki məsələ var. Yanaşmalardan birincisi, hər tərəfli, geniş, miqyaslı sazişlərin əldə edilməsidir. İkincisi isə, yəni o birinci dediyim o saziş əldə edilə bilmərsə, böyük çərçivədə sazişlər əldə edilə bilmərsə, ikinci addım prioritetlərə fokuslanmaq məsələsi olacaq. Yəni, bizim hal-hazırda ehtiyaclarımız nədən ibarətdir? Müharibədən sonra humanitar vəziyyət, infrastrukturun bərpa edilməsi, əsas əməkdaşlıq ehtiyacları nədən ibarətdir? Məsələn, xüsusilə də nəqliyyat yolları üzərindən hansı işləri görmək olar? Biz xırda-xırda prioritetlərimizə baxıb, oradan başlaya bilərik və bəlkə bundan sonra geniş miqyaslı sülh məsələsi haqqında danışmaq olar. Və mənə elə gəlir ki, xırda prioritetlərdən çıxış edəndə Nizami Gəncəvi mərkəzinin rolu burada kifayət qədər ciddi ola bilər. Yəni, münaqişədən sonra deməli, barışıqlıq və yaxud da razılığa gəlmək prosesində onun rolu ola bilər. İlk olaraq bundan başlayaq. Bundan sonra biz artıq böyük miqyaslı layihələr haqqında danışmağa keçə bilərik. Finding solutions to the issues at hand. These would be my initial remarks. Mən Rusiyanın rolunu yəqin ki, belə bir kontekstdə anlamalıyam ki, Türkiyənin biz yalnız adımına görə çəkmirik ki, Türkiyə bu prosesdə Azərbaycan, Türkiyə bir millət, iki dövlət prizmasından çıxış edirdi. Thank you very much. And as for your comment about Russia's role, I would like just wrap up by saying that probably we are not talking about Turkey because we consider Turkey as one nation, two states. So it's just the same nation. And but Russia's role is a political role there. So that's about it. Thank you very much. Minnətdaram və nəhayət sonuncu sualımı vermək istəyirəm Mladen İvaniçə, Bosniya-Hersegovinyanın rəhbər olub. 2013-cü ildə Bosniya və Hersegovinyanın Parlament Assambleyası Azərbaycan ərazi bütövlüyü və suverenliyin tanınmasına dair qərar qəbul edib. Bu il isə Bosniya və Hersegovinyanın prezident aparatı Azərbaycanda səfirlik açmaq barədə qərar verib. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi də daxil olmaqla təşkilatların çox sayda tədbirlər keçirdiyi nəzər alsaq, tam əminliklə demək olar ki, bu qarşılıqlı əlaqələrin möhkəmlənməsinə çox yaxşı təsir göstərir. İndi isə sizin fikirlərinizi öyrənmək istəyirəm, cənab Mladen İvaniç. Bu münasibətlərin gələcəyini necə görürsünüz? Və onu da nəzərə alaq ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin keçirdiyi son tədbirdə qırmızı xətt kimi bir slogan keçirdi. Biz münaqişəni bitirmişik, artıq sülh vaxtıdır. I am quite optimistic about the... Təşəkkür edirəm. Mən ümumiyyətlə Azərbaycanla Bosniya arasında münasibətlərin gələcəyi haqqında çox optimist düşünürəm. Optimist yanaşıram bizim münasibətlərimizə və ümumiyyətlə keçmişdə də bizim münasibətlərimiz yaxşı olub, həmişə bir-birimizi dəstəkləmişik. Bosniyada Azərbaycanın keçdiyi yollardan keçmiş bir ölkədir. Biz də müharibə yaşadıq və çox böyük çətinliklərdən keçdik. Bu müharibədə müəyyən dərslər aldıq. Mənə elə gəlir ki, Bosniya beynəlxalq ictimaiyyətin ən sonuncu uğurlu müdaxiləsi hesab edilə bilər. Bosniyadan sonra beynəlxalq ictimaiyyət bir araya gəlib heç bir ölkə üçün belə bir addım atmamışdı. Sonuncu dəfə bizlə bağlı olmuşdu. Rusiya, Amerika və Avropa İttifaqının bir araya gəlib hansısa bir qərar verdiyi son ölkə biz olduq. Və təbii ki, hamını razı salmaq çətindir, amma ən azından bir ümumi bir yanaşma tətbiq etmək üçün nələrəsə can atmaq olar və Bosniyada artıq son 15 ildir ki, heç bir münaqişə yoxdur, heç bir etnik qrup arasında münaqişə yoxdur. Bu özü çox ciddi bir irəliləyişdir, çox ciddi bir göstəricidir və Azərbaycan bu dərslərdən yararlanmalıdır. Yəni, həmin ibrət dərslərini Azərbaycan götürüb öz üçün tətbiq eləməlidir. Təbii ki, regionda həmişə kiminsə öz favoriti olur, amma buna baxmayaraq, regionun ümumi rifahı baxımından ortaq məxrəcə gəlmək olar. Yəni,
Burada həqiqi bir qalib ya da həqiqətən bir məğlub olan tərəf kimi baxsaq, o məğlub olan tərəf mütləq öz vaxtını gözləyəcək. Daha yaxşı bir vəziyyətə gəlmək üçün öz vaxtını gözləyəcək. Ona görə də məsələyə bu cür yanaşmaq lazım deyil. Bizim münasibətlərimizlə bağlı isə yenə də deyirəm, mən çox optimist yanaşıram, Azərbaycan xalqını tanıyıram. Azərbaycan xalqı ilə bizim mentalitetimiz çox yaxındır, düşüncələrimiz çox yaxındır, çox açıq qəlbli, açıq düşüncəli bir xalqdır. Ona görə fikirləşirəm ki, bizim oxşarlıqlarımız çoxdur. Keçmiş kommunist ölkələri, kommunist sistemindən sonra eyni iqtisadi deməli proseslərdən keçən ölkələrik, bizi birləşdirən şeylər çoxdur. Və bəli, sizin də dediyiniz kimi Bosniyanı təmsil edən 3 böyük etnik qrupun üçü də birləşərək Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq sənədi imzalanmışdı, yekdilliklə imzalanmışdı. Ümumiyyətlə təklif edirəm ki, Azərbaycan da bundan sonra Bosniyanın təcrübəsini nəzərə alsın və ondan ibrət dərsi götürərək hərəkət eləsin. Mən təşəkkür edirəm hər kəsə bu çox maraqlı təhlil axşamı, mükalimə axşamı üçün. Xüsusi təşəkkür edirəm Rövşən Muradova. Bizim təxminən 2 gün bundan qabaq razılaşdığımız bir məsələyə belə operativ münasibət bildirdi. Mən birbaşa efirdə belə bir görüş üçün müraciət elədim. Rövşən müəllimdə Nizami Gəncəvi Xalq Mərkəzinin belə bir görüş keçirəcəyinə söz verdi. Düşünürəm ki, uğurlu bir axşam oldu. Yox, Rövşən müəllim? Mr. President Ivanich, President Zafer, President Ivo, and Paul, thank you so much for coming and having the time with us. And we hope, like you know, we'll see you very soon. Teşekkür ederim. Bir de hürmetli tamaşaçılar, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin keçirdiyi sonuncu tədbiri müzakirə edirdik. Regionun ağıl mərkəzlərinin, intellekt mərkəzlərinin kifayət qədər qabarıq, parlaq nümayəndələrinin iştirakı ilə düşünürəm ki, maraqlı bir söhbət etdik. Və bu bir daha ondan xəbər verir ki, Azərbaycan artıq regional dərəcəvadır. Və düşünürəm ki, bu axşam səslənən tezislər müxtəlif diskussiya mərkəzlərində ciddi müzakirə obyektinə çevriləcək. Salamat qalın.